şəhid, biz bilirik ki, şəhidlərin hamısını biz başlayırıq. Şəkilərdə deyirik ki, hamısı, hər gün özlərlə ailələrdən başlayırlar. Bir nəfər böyük şəxsiyyətlərdən söhbət edir ki, buna mərdiyə təbliğ, qarşılamadan, bayaqda hazırlarında. Gəlir damın anasına deyirlər ki, oğluğu, yəni alim olan, yəni mərdiyə təbliğ olub, oğluğun gəlir. Ayətullah oldu, böyük adamdır, bir yol olmadı, o adı bir şey. Ne diyorsan, adı qarşıqsın, deyir, bəli. Ana deyir, biz onu elə yetişdirmişik, arxasından biz. Bəli, deyir, Allah paymır, onu necə dəstəməsə, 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 o hələ olmalıydı. Bu analara bu, bu analar yetişdirir. Bu paxlıq, bu təmizlik elə bu ailədə olur ki... Olar yetişdir, elə belə də olmalıdır. Allahın böyük məqamıdır ki, bunlara...